Bakı-Qazax avtomagistralında müxtəlif dərəcəli yüngül və ağır xəsarət alan hadisə iştirakçılarının adları məlum olub. Mercedes markalı mini maşınında Göranboy rayonundan olan bir ailənin üzvləri Nəbiyeva Ülkər Şahməddin qızı, Nəbiyev Rauf Qadiroğlu, onların övladı Nəbiyeva Təhminə Rauf qızı və KAMAZ markalı avtomobilin sürücüsü Nəcəf Bayramov Yevlax rayon mərkəz xəstəxanasına aparılaraq müayinə olunub. Hər biri ilkin tibbi yardım alıb və durumu daha ciddi olanlar Nəbiyevlər ailəsinin üzvləri xəstəxanaya yerləşdirilib. Onların hər hansı həyatı təhlükəsi yoxdur. Faktla bağlı araşdırma aparılır. Qala News Qazax.